Bu müraciətimizi eləyirik. Biz Qızıqacılı qəsəbə sakinləri olaraq ölkə başçısına, səlahiyyətli dövlət orqanlarının nümayəndələrinə, şəxsən Melorasiya Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədrinə. Ondan ötürü ki, Qızıqacılı qəsəbəsində artizanların vəziyyəti bərbaddır. Hamısı suyu az verir. Qalan 90% isə artizanların artıq 40 vəziyyətdədir. Səbəb isə nədir? Artıq əhali küllü miqdarda pul verib artizanları düzəltdirməyə maddi imkanı tükənibdir. Artizan idarəsinin müdiri İlqar Məhərrəmov isə orada nasos hal verib bazarı asıbdır. Hal-hazırda gördüyünüz ki, müdiri per nömrəli 06700 nömrəli su artizan quyusunu üzərindəyik. Bu artizan dekabr ayından bəri xarabdır. Torbaların vəziyyətinə baxın, keşiklər görürsünüz. Artizan 2011-ci ildə ölkə başçısının sərəncamından qazılır. Artizan qazılar ki, saniyədə 25-30 litr su verirdi. Hal-hazırda üstündən çıxarılan nasos 2023-cü ildə bu həmin nasosu qazılan vaxtı qoyulan nasos olmuşdur. Nasos 12 ildə 13 min manat şəxsi vəsaitimiz hesabına düzəlib, özümüz ödəyib, düzəltdirmişik. İdarə tərəfindən, Səhmdar Cəmiyyət tərəfindən bu artizana qazılandan bəri 1 manat pul xərclənməyib. Artizanın nasosu hal-hazırda çürüyüb, yığmağa yararsızdır. Bundan əlavə, təkcə bu artizanın vəziyyəti belə deyil. 341 nömrəli artizanı bu yaxınlarda 3 gün olar. 580 manat verdik, özümüz düzəltdirdik. 124 nömrəli quyunu 600 manat verdik, özümüz düzəltdirdik. Burada 351 nömrəli quyu var, onu da özümüz düzəltdirmişik. Eldar dayı, bu Çayqıraqlıda olan artizanın nömrəsi neçə? Çayqıraqın artizanın nömrəsi 983. Hal-hazırda o artizanda 40 vəziyyətdə də onu da düzəldən yoxdur. Yəni, kənddə belə götürəndə qəsəbədə 80-ə yaxın artizan var. Su verəsi onun 90%, 80%, 40 vəziyyətdədir. Düzəldən yoxdur. Melorasiya idarəsinin müdiri İlqar Məhərrəmov idarədə bazar açıb zapsas alverindən məşğuldur. İdariyyə dövlət tərəfindən ayrılan pullar onun cibinə gedir. Arx işlətməyə ekskvator istəyirik, pul istəyirlər. Ma artizanı qurbanı düzəltdirməyə pul zapsas istəyirik, şeylirik, pul istəyirlər. Onun məqsədi odur ki, artizanlar işləməsin, o ora idariyyə dövlət tərəfindən ayrılan pulları mənimsəsin, öz cibinə ötürsün. Ayrı dərdi yoxdur.